Ayır 24-də iş vaxtı proqramını izləyirsiniz. Üçüncü hissədə əvvəlcə anonslar. Ukraynalılara Rusiya pasportları verilir. Kremlin məqsədi nəzarəti ələ keçirtməkdir. Uşaqlar üçün yay düşərgələri neçəyə başa gəlir mövzunu araşdırmışıq. Səhiyyə Nazirliyi açıqlama verdi. Azərbaycanda albinos insanların statistikası aparılmır. İndi isə ən vacib xəbərlər. 2022-ci ilin mayında bir ailəyə ödənilən ünvanlı sosial yardımın orta aylıq məbləği ötən ilin müvafiq dövrünə nisbətən 31% artaraq 334 manata çatıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Həmçinin ünvanlı yardımın təyin edilməsi üçün ehtiyac meyarının həddi 17,6% və ya 30 manat artırılaraq 2022-ci il üçün 200 manat məbləğində müəyyən edilib. Azərbaycanda albinizmdən əziyyət çəkənlərin statistikası aparılmır. Bunu Səhiyyə Nazirliyinin mütəxəssis eksperti Vahid Mahmudov deyib. Nazirlik rəsmisi bildirib ki, təxminən 17 min nəfərdən biri məhz bu nadir rast gələn xəstəliklə dünyaya göz açır. Bugünə qədər 208 müəllim qarşılıqlı razılığa gələrək iş yerini dəyişmək üçün müraciətini təsdiq edib. Bu barədə Təhsil İnstitutunun İnsan Resursları Mərkəzindən xəbər verilib. Bildirilib ki, yaxın günlərdə sənədlərin yoxlanılacağı məkan, tarix və saat barədə məlumatlar namizədlərin şəxsi kabinetinə göndəriləcək. Qeyd edək ki, 15 apreldə dövlət ümumi təhsil müəssisələrində çalışan müəllimlərin iş yerinin qarşılıqlı dəyişdirilməsi müsabiqəsinə start verilib. Ümumilikdə 2000-dən artıq müəllim elektron qeydiyyatdan keçib. Rusiya Ukrayna ilə müharibənin ilk 100 günündə karbohidrogen ixracından 98 milyard dollar qazanıb. Araşdırmalara görə Rusiyadan yanacaq idxalı həcminə görə Avropa İttifaqı ilk sırada yer alıb. Beynəlxalq Futbol Asosiasiyaları Şurası komandalara oyun ərzində 5 əvəzetmədən istifadəyə imkan verən qaydaları daimi əsasda təsdiqləyib. Koronavirus pandemiyası dövründə komandaların kadr çatışmazlığı üzündən tətbiq olunmuş qayda qüvvədə saxlanılıb. Bu qayda aparıcı, milli və beynəlxalq yarışlarda 5 əvəzetmədən istifadəyə imkan verəcək. Habelə, ehtiyatdakı maksimal oyunçu sayının 12-dən 15-ədək artırılması qərarı alınıb. Bu, yarış təşkilatçılarının istəyindən də asılı olacaq. Belə, əsas xəbərləri diqqətinizə çatdırdıq. İrəliyən dəqiqələrdə mövzu müzakirələrinə start verəcək və birbaşa bağlantıda Dövlət Məşğulluq Agentliyi tərəfindən 2022-ci ilin ilk 5 ayı ərzində 32 min işsiz və iş axtaran şəxsin aktiv məşğulluq tədbirləri ilə əhatə olunmasından danışacağıq. Bağlantı hazır olan kimi əməkdaşlarımız bizə xəbər eləyəcəklər. Biz isə hələlik fərqli informasiyaları da sizinlə bölüşə bilərik. Müəllimlərin işə qəbulu ilə bağlı 59 minən artıq insan müraciət edib. Bunu Təhsil Naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında deyib. Nazir bu il imtahanlardakı yeniliklər barədə də məlumat verib. Hər il olduğu üçün müsabiqə yenə də elektron qaydada keçiriləcək. Bu il bir sıra yeniliklərimiz bilirsiniz ki, var. İstər imtahan balları artıq 60 bal deyil, 100 bal. Deməli, fənlər üzrə suallara 2 əmsallı bal, kurikulum metodika üzrə 1 balda hesablanır. Səhv suallar, səhv cavablar, düz cavabları artırır, aparır və s. Yəni, bunlar ictimaiyyətə məlumat verilib. İnanırıq ki, bu ilki imtahanların nəticəsində indi vakansiyaların da elan edilməsi, yəni prosesi davam edir. Çünki tədrisli bitəndən sonra bu proses tam yekunlaşacaq və iyul ayının, deməli, başlayaraq iyul ayından təxminən, yəqin ki, iyul ayının ortalarına doğru bu prosesi yekunlaşdırmağı düşünürük. İndi həmkarımız Faiq Kərimoğlu ilə birbaşa bağlantıda Bakı yollarındakı vəziyyətlə bağlı danışacağıq. Əslində, Faiq Kərimoğlu üzü Heydər Əliyev prospekti istiqamətinə hərəkət edirdi. Nəqliyyatın intellektual idarə etmə mərkəzinə yol almışdı, amma gözlənilmədən tıxaca düşüb və elə biz də qərara gəldik ki, Faiqin olduğu yerdən birbaşa bağlantını həyata keçirək. Əgər nəzərdə tutduğu istiqamətə gedib çatmayıbsa, yəni söhbətlə nəqliyyatın intellektual idarə etmə mərkəzindən gedir. Hər vaxtın xeyir olsun, Faiq. Hər vaxtın xeyir, Rəhman. Çox doğru qeyd etdin. Biz nəqliyyatı intellektual idarə etmə mərkəzi istiqamətində hərəkət eləyirdik. Məhz nəqliyyatı intellektual idarə etmə mərkəzinin kameraları vasitəsilə məhz izləyicilərimizə hansı yollarda tıxac var bunu çatdırmaq üçün gedirdik və biz 28 may metro stansiyasının yaxınlığında, daha dəqiq desəm, Nizami kinoteatrının yaxınlığındayıq. Burada demək olar ki, hazırda indiki saatlarda dəhşətli dərəcədə tıxac müşahidə olunur. Avtomobillər hətta hərəkət etmir, belə demək mümkündürsə. Yəqin ki, kadrlar
ekranlarımızdan da həmkarım bunları göstərə bilir. Hərəkət var, amma çox az hərəkət var, belə demək mümkündürsə. Və onu da qeyd eləyək ki, artıq bir xoş xəbəri də tamaşaçılarımızın diqqətinə çatdıraq ki, artıq bugün axşam saat 6-dan etibarən yollarda artıq beton blokların götürülməsi, eləcə də maniyələrin aradan qaldırılması istiqamətində işlər görülür və saat 6-dan etibarən artıq yollar, belə demək mümkündürsə, sürücülərin ixtiyarında olacaq, hansı ki söhbət bu Bakı şəhər halqasının keçdiyi yollardan gedirdi. 28 may metro stansiyasının yaxınlığında gördüyünüz kimi vəziyyət belədir. Əgər bu istiqamətdən hazırda bizi ofisdən və yaxud da ki, evdən izləyən tamaşaçılarımız yollarını bu istiqamətdən salacaqlarsa, gedəcəkləri mənzil başına tez çata bilməyəcəklər. Yəqin ki, kadrlarımızdan da bunu aydın şəkildə görə bilirsiniz. Və paytaxtın digər istiqamətlərində də hazırda əsas küçə və prospektlərdə nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. Ziya Bünyadov prospektinin Ələsgər Qayıbov küçəsindən kəsişməsindən başlayaraq Çermet yol ötürücüsü üzərindən Daxili İşlər Nazirliyi Hospitalının qarşısına qədər olan hissəyə qədər nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. Nəqliyyatı intellektual İdarə etmə mərkəzi bizə göndərdiyi məlumatda belə deyilir. Digər bir istiqamət Alı Mustafayev küçəsinin əsas yolda Ziya Bünyadov prospekti istiqamətində də nəqliyyatın hərəkətində sıxlıq var və eyni zamanda Dilarə Əliyeva küçəsində Puşkin küçəsi ilə kəsişməsindən Azadlıq prospektindən kəsişməyə qədər. Eləcə də Rəşid Behbudov küçəsi istiqamətində və Puşkin küçəsi ilə kəsişməsindən Kövkəb Səfərəliyeva küçəsinə kəsişməyə qədər olan hissədə də nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. Digər bir istiqamətimiz isə biz avtomobil lərə də yol verməliyik eyni zamanda. Təhsil muzeyinin qarşısı daxil olmaqla Əbdüləziz Dəmilçizadə küçəsinin Təbriz küçəsi ilə kəsişməsindən Xətai prospekti ilə kəsişməsinə qədər olan hissədə də nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. İzləyicilərimiz bu istiqamətdən də yol almamalıdırlar əgər mənzil başına tez çatmaq istəyirlərsə. Və son olaraq bir küçəni də diqqətinizə çatdırmaq istəyirəm. Bu da Abbas Qulağa Bakıxanov küçəsi küçəsində Murtuza Muxtarov küçəsi ilə kəsişməsindən Cəlil Məmməd Quluzadə küçəsi ilə kəsişməyə qədər Türkiyə səfirliyi istiqamətində də nəqliyyatın hərəkətində sıxlıq var. Bizim hazırda olduğumuz istiqamət isə Nizami Kino Teatrının yaxınlığıdır. Burada da gördüyünüz kimi sıxlıq müşahidə olunur. Çatdırmaq istədiyim məlumatlar bu qədər idi. Rəhman, söz sizdədir. Çox sağ ol Faiq, təşəkkür edirik. Minnətdarıq sənə, avtomobillərin konkret o sıxlıq sayılmır, o artıq tıxac sayılır. Mən bayaqdan fikir verirəm, ümumiyyətlə hərəkət yoxdur. Varsa da payı bir 5 dəqiqəyə yaxın söhbət elədi, 1 metr avtomobillər irəli hərəkət elədi, yoxsa yox. Yəni, bu artıq tıxac deməkdir. Axşam saat 6-dan sonra necə olacaq? Daha çox sıx hərəkət müşahidə olunacaq, daha çox tıxac yəqin ki müşahidə olunacaq. Bu beton bloklar aradan qaldırılandan sonra düşünürəm ki, Bakının sıxlığı da nisbətən azalacaq. İndi fərqli bir mövzuya keçid alaq. Amerika Birləşmiş Ştatlarında bir bot, süni intellekt deyək də, bir söhbət botu olaraq hazırlanan Lambda adla qoyublar ona, artıq Canlanıb, o mənada ki, hiss eləyə bilir, düşünə bilir, artıq şuuru var. Bir tərəfdən təhlükəli bir şeydir, amma digər tərəfdən texnologiyanın inkişafı əslində belə bir detalı proqnozlaşdırırdı bir neçə il əvvəldən. Məsələn, Lambda-ya sual veriblər ki, sənin hisslərin olduğunu fikirləşirik, sən bundan razısan yoxsa yox. O da çönüb deyib ki, hə, mən artıq hissiyyatlı, düşüncəli bir botam deyə cavab verib. Ola bilər sözləri təhrif edirəm bəzi məqamlarda, amma ümumi məğzi izah eləməyə çalışdım. Amma Google-dan rəsmi açıqlama gəlib də bilirsən. Aha. Deyiblər ki, biz araşdırma aparmışıq və iddialar öz əksini tapmayıb. İndi hələ ki, bu açıqlamanı verirlər. Yəqin bir müddət sonra düşünürəm deyəcəklər ki, belə bir hal var və süni zəkə, süni intellekt getdikcə inkişaf eləyir, həyatımıza daha çox inteqrasiya edir. Belə bir məlumatda şirkətin daxilindən sızıb çölə. Əməkdaşlardan biri. Biri sızdırıb bu məlumatları. Yeri gəlmişkən, dünyanın nüfuzlu media orqanları bu xəbəri çap eləyiblər. Biz süni intellektin canlanmasının nə dərəcədə perspektivli olduğunu və ya nə bilim, canlanmasının nə qədər böyük ehtimal olduğunu danışacaq. IT mütəxəssis Vahid Qasımov birbaşa bağlantıda bizi gözləyir. Vahid bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, salam. Salamlayırıq sizi. Vahid bəy, süni intellekt canlana bilər, yoxsa yox? Bu suala cavab vermək üçün əvvəlcə süni intellektin məhzini anlamaq lazımdır. Yəni, süni intellekt
bir beyin məhsulu deyil əslində. Yəni ki, bu suni beyin deyil. Bu xüsusi bir produktdur, hansı ki çoxlu sayda, məsələn, əgər söhbət edən süni intellektdən gedirsə, çoxlu sayda datanı analiz eləyir, onları müqayisə eləyir, özü üçün müəyyən bir baza yığır və daha sonra ehtimallara görə, müəyyən ehtimal nəzəriyyəsini də nəzərə almaqla, həmin bazadakı məlumatlardan istifadə edərək, misal üçün, hər hansı bir cümlə qurur və onu, misal üçün, bizə əks elətdirir. Ona görə də süni intellektin qarşısına çıxmayan mövzulardan və ya məlumatlardan hər hansı bir söz deməsi mümkün deyil. O bir tərəfdən, ötə yandan, internetdə hal-hazırda datanın miqdarı o qədər çoxdur ki, nəzərdə tutulmayan və ya toxunulmayan mövzular demək olar ki, yoxdur. Ona görə də əgər bu nəzərə alsaq ki, bu Google-ın deməli botudur, Google-da hal-hazırda internetdə ən yüksək auditoriya sahib olan bir sistemdir. Aydın məsələdir ki, həmin süni intellekt botların əlinin altında nəhəng müxtəlif dillərdə, müxtəlif mövzularda mətnlər mövcuddur, hansıları ki, onlar analiz edə bilirlər. Və buna görə demək olar ki, yəni elə bir mövzu yoxdur ki, yəni ki, bot həmin mövzuda tutarlı bir cavab verməsin. Bunun üçün, yəni bir söhbət botunun belə bir cavab verməsi əslində çox dəhşətli bir şey deyil. O, sadəcə deməkdir ki, qabağına buna bənzər bir diyaloq çıxmışdır və bu, həmin diyaloqun müəyyən bir parçasıdır. Yəni ki, bunu şişirtməyə və necə deyərlər, belə dəhşətli bir xəbər kimi onu təqdim etməyə ehtiyac yoxdur. Yəni, suni intellektin əsası ondan ibarətdir ki, o mövcud olmayan bir şey ortaya qoya bilməz. Yəni ki, bu bilirsiniz necədir, bir rəssamla dizayner arasındakı fərq kimidir. Dizayner odur ki, o mövcud olan elementlərdən nə isə komponovka eləyir və ortaya bir şey çıxardır, dizayn çıxardır, okey. Rəssam isə ola bilsin ki, vəbşi ümumiyyətli mövcud olmayan hər hansı bir şey, tamamilə bir təxəyyür şüuru olan bir şeyi, misal üçün, çəkib qabağımıza qoya bilər. Və dizaynerin elədiyi komponovkadırsa, rəssamın elədiyi yaradıcılıqdır. Yəni, dizayn əsərləri heç vaxt milyonlara satılmaz, rəssamlıq əsərlərinin isə bir neçə milyon qiyməti ola bilər. Bax, insan beyni, insan şuuru, insan zəkası, bu yaradıcılıqdır. Süni intellekt isə sadəcə və sadəcə dizaynerdir. Vahid bəy, dünyada fərqli ölkələrdə süni intellektin inkişafını biz görürük. Hər halda söz-söhbət varsa, demək ki, proseslər gedir ki, bu söz-söhbətlər də çıxır da ortalığa. Yəni, o da olmayan yerdə tüstü çıxmaz, belə bir misal da var. Paralel olaraq, Azərbaycanda süni intellektlə bağlı vəziyyəti necə olmasını sizdən öyrənmək istəyərdim. Bizim gənclər, bizim texnologiya mütəxəssisləri süni intellektin inkişafında nə dərəcədə maraqlıdırlar və burada, yəni Azərbaycanda bunu inkişaf elətdirmək, inkişaf elətdirmək üçün əllərindən gələni eləyirlər, yoxsa yox? Belə deyək, əlbəttə ki, maraqlı ola bilərlər. Süni intellekt olduqca maraqlı bir mövzudur. Yəni ki, onun da çoxlu istiqamətləri var. Bu, misal üçün, süni intellekt mətn sistemləri ola bilər, təsvir təlimat sistemləri ola bilər, biometrik sistemlər ola bilər, ondan sonra robotik sistemlər ola bilər. Yəni ki, bu, misal üçün, insana bənzər və ya hansısa biolojik varlıqlara bənzər robotların yaradılması da süni intellektə girir. Ondan sonra suni danışıq sistemləri də suni intellektə girir, ondan sonra qərar vermə sistemləri də suni intellektə girir və s. və laxır. Yəni, mövzular çoxludur, genişdir və olduqca maraqlıdır. Onlara maraq ola bilsin ki, var. Amma bunların hamısı istisnasız, belə deyək də, elmi mövzulardır. Elmin Azərbaycanda xüsusilə də müasir elm sahələrinin, yəni mən fundamental elmi demirəm, yəni fizikadır, nə bilim, yox, fizikada deyil, riyaziyyatdır və ya ola bilsin ki, başqa şeylər Azərbaycanda inkişaf eləyə bilər. Niyə? Çünki bizim əqli potensialımız var və tutalım ki, riyaziyyat elminin inkişaf olması üçün bu kifayətdir. Amma texnologiya sahəsində olan
elm sahələrinin inkişafı əslində yüksək investisiya tələb edən şeylərdir. Bizdə əfsuslar olsun ki, yəni bizim ölkəmiz çox balacadır və bizim belə deyək də bunun üçün yetərli olan bir növrəmiz yoxdur, elmi potensialımız yoxdur. Yəni nə laboratoriyalar var, nə avadanlıqlar var. Bilirsiniz, yəni bir dənə 3D printerin alınması ilə süni intellektin inkişafı mümkün deyildir. Yəni belə deyək də dünyada bununla məşğul olan institutlar və ya nə bilim hansısa elmi müəssisələr, yəni artıq illərlə bunun üzərində işləyirlər. Bizdə belə deyək də Elmlər Akademiyasının səviyyəsi və vəziyyəti göz qabağındadır. Onun üçün bizdə bu sahədə ciddi addımların atılmasının belə deyək də mən şəxsən çox böyük bir ehtimal vermirəm. Hərçənd bayaq demişsiniz ki, əlindən gələnlər olunur mu? Bəli, ola bilsin ki, əlindən gələnlər olunur. Sadəcə əlimizdən gələnlər kifayət deyil. Vahid bəy, minnətdarıq sizə. Çox sağ olun fikirlərinizə görə. IT mütəxəssisi Vahid Qasımov birbaşa bağlantıdaydı. Google-un süni intellektinin canlanması ilə bağlı xəbərləri eşitmişdi. Düzdür, Google özü rəsmi olaraq bu xəbəri təkzib edib, amma belə bir ehtimal var yoxsa yox. Süni intellektlə bağlı da bəzi məqamları soruşmuş olduq. Efirimiz davam edir. Mən sözlənişi Vahid bəy ən çox inandığım, yəni IT sahədə inandığım ekspertlərdən biri də çox böyük canfəşanlıqla mövzunu təqdim elədim, elan elədim. Biraz belə narahat oldum. Mən düşünürəm ki, IT mütəxəssisləri o qədər sözü gedən sahənin içərisindədirlər ki, onlar üçün hansısa yenilik bizə təəccüblü gələn qədər onlara təəccüblü gəlmir. Ola bilər. Ola bilər. Ona görə də... Həvəsdən düşmə, yəni onu demək istəyirəm. Çalışacağım. Biz davam edək. Rusiya işğal elədiyi ərazilərdə Ukrayna idarəçiliyini tanımır. Bu öz yerində. Amma qısa vaxt ərzində imkan edib həmin yerlərdəki əhaliyə pasportlar da verir. Hazırda Melitopol və Xerson sakinlərinə Rusiya pasportları paylanılır. Rəsmi Moskvanın bu addımı nəyə hesablanıb, əməkdaşımız siyasi şərhçilərdən bununla bağlı maraqlı cavablar alıblar. Bir vaxtlar Cənubi Osetiya, Abxaziya, Donbas, Donetsk və Luganskda da vətəndaşlara Rusiyaya məxsus pasportlar verilib. Hazırda proses Ukraynanın Melitopol və Xerson şəhərlərində həyata keçirilir. Bu isə o deməkdir ki, Kreml özü üçün müəyyən dayaq nöqtələri yaradır, təsir dairəsini genişləndirir. Üstəlik, Rusiya vətəndaşlığını qəbul etmələri üçün Ukraynalılara vədlər də verir. Rus dillilər, ruslar buna gedir, bu addımı atır. Və təbii ki, Rusiya bunlara müəyyən güzəşlər söz verir, müəyyən deməli firavan yaşamaq şəraitində yaşamağı deməli vədlərlə çıxış edir. Amma bu heç də o deməkdir ki, bundan sonra kütləvi şəkildə bütün Ukrayna şəhərləri Rusiya vətəndaşları olacaq. Siyasi şərhçilər hesab edirlər ki, yerli əhalinin Rusiya pasportlarını qəbul etməsinin iki səbəb ola bilər. Birincisi, Ukraynanın şərq regionlarında kifayət qədər Rusiya pərəst əhali və qüvvələr mövcuddur. İkinci vacib məqam isə rəsmi Moskvanın təqaüd və digər ödənişlərlə bağlı siyasətidir. Nəzərə alsaq, Ukrayna dövləti orada işləmir. Ümumiyyətlə, həyatda qalmaq, deyək ki, hər hansı bir əməliyyat həyata keçirmək üçün onlara pasport lazımdır və yaxud təqaüd almaq üçün, maaş almaq üçün onlar məcburən Rus pasportundan istifadə etmək məcbur olacaqlar. Ola bilsin, bəziləri Ukrayna pasportlarını evləndik, izlədəcəklər və s. xüsusi vətənpərvərlər, amma böyük əksəriyyət Rus pasportunu həm alacaq, həm istifadə edəcək. Ekspertlər deyir ki, Ukraynalılara Rusiya pasportunun verilməsi gələcəkdə sülh prosesini çətinləşdirəcək. Rəsmi Moskva bundan sonra Xerson və Melitopoldan çıxmayacaq. Əksinə, referendumun keçirilməsi təklifini irəli sürəcək. Beləcə, müharibənin müddəti uzanacaq. Bu da vətəndaş partizan döyüşlərinə gətirib çıxaracaq. İş vaxtı proqramı davam edir, yenilənən xəbərlərə diqqət yetirək. Biz ötən saatlarda sizə Bitcoin-in qiyməti barədə danışmışdıq və son xəbər də var Bitcoin-in qiyməti ilə bağlı. 13%-li bir ucuzlaşma var hazırda. 23.748 Amerika Birləşmiş Ştatları dollarına ticarət edilir. Yəqin ki, 23.700 dollar civarında dəyişir qiymət. 2020-ci ilin dekabrından sonra bu ilk belə bir enişdir. Səhər saatlarında isə qiymət 23.909 dollar olub. İkinci ən böyük kriptovalyut olan Ethereum-un qiyməti də 8%-dən çox düşüb və 1176 dollar səviyyəsinə enib.
və dünyanın fond birjalarında eniş Amerika Birləşmiş Ştatlarında inflyasiyanın yeni maksimuma çatması ilə əlaqələndirilir. Mart ayında Amerika Birləşmiş Ştatlarında illik inflyasiya 7,9% təşkil edib. Bu isə son 40 ilin rekordudur. Zəngəzur dəhlizi və ya Zəngəzur dəhlizini formalaşdıran Horadiz Ağbənd avtomobil yolunun 35%-nin, dəmir yolunun isə 50%-nin inşası artıq yekunlaşıb. Yaxşı xəbərdir. Bunu Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Ümmətov deyib. Nazir müavini əlavə edib ki, Azərbaycanın qərb regionları ilə Naxçıvanı birləşdirəcək dəmir yolu xəttinin inşası üzrə danışıqlar hazırda davam edir. Deyir, uzun illər işğal altında olan torpaqlar azad olunandan sonra ölkə başçısının qərarlarına əsasən regionda böyük bərpa quruculuq işlərinə start verilib. Bu layihələrdən ən çox əhəmiyyət verilənlərdən biri də məhz Zəngəzur dəhlizini formalaşdıran Horadiz Ağbənd dəmir yolu və ona paralel olaraq inşa olunan dəmir yolu xəttidir. Hazırda Horadiz Ağbənd dəmir yolu üzərində və ya dəmir yolu üzrə inşaat işləri sürətlə davam edir. Fiziki tamamlanma işləri hazırda 35%-in üzərində qalxıb və işlərin 2024-cü ilin birinci yarısında başa çatdırılması planlaşdırılır. Müəllimlərin işə qəbulu üzrə qeydiyyatdan keçən namizədlərin sayı açıqlanıb. Təhsil naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında bildirib ki, 59 mindən bir az artıq namizəd müsabiqədə iştirak etmək üçün müraciət edib. Vakansiyaların elan edilməsi prosesi davam edir. Tədris ili bitəndən sonra bu proses tam olaraq yekunlaşacaq. İyulun ortalarına doğru prosesi yekunlaşdırmağa düşünür deyə Təhsil naziri öz açıqlamasında vurğulayıb. Son xəbərlərə nəzər salanda bir maraqlı mövzunu da görürük, xəbəri də görürük. Azərbaycan Dövlət Neft Şirkətinin Türkiyədəki törəməsi olan Sokar Türkiyə şirkəti Türkiyənin ən böyük 10 ixracatçısı şirkətlərinin arasında yer alıb. Verilən məlumata görə Azərbaycan kapitallı bu şirkət siyahıda nə azından çox düz 8-ci pillədədir. Məlumata görə bugün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın iştirakı ilə Türkiyə İxracatçılar Məclisinin 29-cu növbəti ümumi yığıncağı keçirilib. Ümumi yığıncaqda Türkiyənin ilk 1000 ixracatçısı 2021-in nəticələri açıqlanıb. Şamaxıdakı ötən gün baş verən qəza ilə bağlı fərqli açıqlamalar gəlməkdə davam edir. Tur zamanı turistlərin həyat və sağlamlığına zərər dəyməsinə səbəb olan hadisələrin baş verdiyi hallarda tur xidməti təşkilatçılarının və avtonəqliyyat vasitəsi sahiblərinin məsuliyyətinin əhatə dairəsi dəqiq müəyyən edilməlidir. Dövlət Turizm Agentliyindən bildirilib. Qeyd edilib ki, turizm haqqında qanunun müvafiq maddəsinə əsasən tur operator və tur agentlərin turistlərə təxirəsalınmaz yardım göstərilməsini təşkil etmək kimi bir öhdəliyi var. Eyni zamanda yol nəqliyyat hadisələri bilavasitə sərnişin daşıma fəaliyyətinin həyata keçirilməsi ilə əlaqədar olduğundan sərnişinlərə dəyən zərərin ödənilməsi avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətini icbari sığortası əsasında həyata keçirilir. Bundan əlavə, tur xidməti təşkil edən şəxslərə turistlərin təhlükəsizliyinin təmin edilməsi məqsədilə müvafiq olaraq hər bir turistə məxsus könüllü qaydada səfər sığortasının təşkil edilməsi tövsiyə edilir. Təbii ki, bu söz söhbətlərin, bu mövzuların aktuallaşmasına bir səbəb var. Bakı-Şamaxı yolunda baş verən qəza və qəza nəticəsində xəsarət alan 11 nəfər və vəziyyət kifayət qədər yaxşıdır bildiyimizə görə. Aralarında vəziyyəti kritik olan adamlar da, şəxslər də var idi. Amma yenə deyək, dünən baş verən qəza yenidən sığortanı gündəmə gətirdi. Biz elə sığorta istiqamətində davam edək. Birbaşa bağlantıda bizi sığorta mütəxəssisi İlkin Nəcəfov gözləyir. İlkin bəy, hər vaxtınız xeyir. Salam, Rəhman bəy. Salamlayırıq sizi. İlkin bəy, biz bunun turizm istiqamətini turizm eksperti ilə nümayəndəsindən danışdıq. İndi sırf sığorta ilə bağlı məsələni vurulamağa istəyirik. Bildiyimiz qədəri ilə xarici və daxili səyahətlərdə səyahət sığortasının olması vacib şərtlərdən biridir. Amma Azərbaycanda mən rast gəlməmişəm ki, tur operatorlar, tur agentlər səyahət sığortası versinlər, belə deyək, səyahəti apardığı şəxslərə və bunu da əsaslandırmasında bildirirlər ki, bu tur qiymətlərinin bağlaşmasına gətirib çıxara bilər. Bunu da vətəndaşlar istəmirlər. Bu açıqlamalara qəbul edirsiniz, yoxsa səyahət sığortasının vacibliyini artırmaq istiqamətində artıq ciddi tədbirlər görülməlidir?
Biz de ümumiyyətlə sorğulara, oxşar sorğulara, xüsusilə tətil mövsüm başlayan zamanlarda tamamı daxil olur ki, biz necə ki, xarici səfərlər bilirsiniz də, Şengen ölkələrinə xüsusilə vizanın tərəflərindən biri səfər sorğulası, yəni səfər sorğulası özündə həm tibbi xəstələr, hətta xatirə nəticəsində meydana gələn tibbi xəstələr, bagajın itirilməsi, ölüm halında cənazənin bətnə repatriasiyası kimi geniş spektrdə xidmətləri, bagajın itirilməsi kimi xidmətlər özünə əhatə eləyir. Analoji xidmətin ölkəyə gələn turistlər üçün də təşrif edilməsi ilə bağlı sığorlaşlara müraciətlə daxil olur. Amma bu məlum pandemiyadan sonra və sonradan ki, bu israrlı müştəri bazasının kifayət qədər böyük olmasına görə hələ ki, bizim daxilindəki bir şirkətimiz belə bir məhsul verir. Yəni, ölkə gələn xarici vətəndaşlar üçün günü 2 avro sığortaq qalmaqla onları fərqli qəza və qəlbə xəstələrdən sığortalayırlar. Belə hadisələrin artması təbii ki, həm bu səfərləri təşkil edən turizm şirkətlərinin mülki məsələlərini icbari sığorta edilməklərlə bağlı səfərlərimizə artıq dövlət çəkilmə agentliyi belə bir məlumat yayıb ki, baxmayaraq ki, demək, turizm fəaliyyəti lisensiyalaşdırılmır, amma ona baxmayaraq turizm şirkətlərinin öz mülki məsələlərinin icbari qaydada sığorta olunmasının bağlı tərəfləri qoyulacaqdır və turizm şirkətləri də fəaliyyət göstərmək üçün mütləq öz mülki məsələlərinə toxunmalıdır. Bugünkü vəziyyətdə əgər turizm şirkətinin mülki məsələsi sığortalı olmuş olsaydı, bu fəaliyyətlə bağlı meydana gələn zərər və ziyanlara görə, bədən xəsarətlərinə görə onların sığorta şirkəti həm də nəşr edə bilərdi. Və yaxud da ki, həmin nəqliyyat vasitəsinin ki, bugünkü ictimai nəqliyyat vasitəsidirsə və o sərnişinə icbari sığortasını eləmək kimi mükəlləf bir nəqliyyat vasitəsidirsə, nəqliyyat vasitəsinin biz sizdə avtobusların, yəni minicin nəqliyyat vasitələri üzrə sərnişinə icbari sığortası bir nəfər üçün 5000 manata qədər sığorta məbləğini əhatə etməklə bir nəfərə illik sığortası 5 manatdır. Yəni bir oturacaq yeri üçün deyək ki, 22 nəfərlik avtobusun illik sığortası 110 manat olacaqdır. Amma bunun qarşısında hər bir sərnişinin 5000 manata qədər sığortası olacaqdır. Təəssüf ki, böyük ehtimalla olmuyor. İlkin bəy, təşəkkür edirik. Elə sözü gedə məlumatları sizdən öyrənmək istəyirdik. Minnətdarıq sizə. İlkin Nəcəfov, sığorta mütəxəssisi birbaşa bağlantıda bizim suallarımızı cavablandırdı. Əgər avtobusla səyahət edirsə hər hansısa bir bölgəyə və ya şəhər daxili mütləq şəkildə bizim sığorta təminatımız olmalıdır. Xüsusən də bölgələrə səfər edən zaman tur agentliklərin vasitəsilə bunu həyata keçirdiriksə, bunu həmin agentlikdən, tur operatordan tələb eləmək lazımdır. Bəli. İndi isə başqa mövzuya keçirik. Deməli, iyunun 9-da Nazirlər Kabinetində tranzit məsələlərinə dair iclas keçirilib və konkret olaraq hansı məsələlər müzakirə edildi, nəticələr nədən ibarət, hansı ölkələrə yük daşımalar arta bilər və nəzərdə tutulan məqamlar nədən ibarətdir? Studiya qonağımız cavablandıracaq suallarımızı Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bizimlədir. Xoş gəlmişsiniz. Xoş gəldik Fidan xanım, xoş gəldik Rəman xanım. İbrahim bəy, deməli, bu İclas barədə mətbuatdan oxudu, qısaca məlumatlar əldə elədi, amma tam ətraflı danışmağınızı istəyərdik ki, tranzit məsələlərinə dair keçirilmiş bu iclasda konkret nələr müzakirə edildi? Deməli, Nazirlər Kabinetində Azərbaycanın tranzit imkanlarının genişləndirilməsi, söhbət beynəlxalq tranzitdən gedir. Ona görə ki, ümumiyyətlə, beynəlxalq tranzit, qlobal tranzit yük daşımaları sayəsində bilirsiniz ki, əlaqələrin, təminat əlaqələrin qırılması müşahidə olunur. Bu qırılmalar ümumiyyətlə, bütün dünyada inflyasiyanın yüksəlməsinə səbəb olub. Yəni ki, müxtəlif başqa iqtisadi problemlərə, böhranlara gətirib çıxarıb. Bundan başqa, bu məsələnin ümumiyyətlə götürdü, bu məsələnin bir qlobal, bir regional, bir də sırf milli miqyaslı yəni ki, aspektləri var. Qlobal aspekt ondan ibarətdir ki, artıq qeyd etdiyim kimi, qlobal təminat zənciri pozulub, geosiyasi problemlər var, Şərqi Avropada müharibə var, Qara Dənizdə vəziyyət gərgindir, xüsusilə bilirsiniz ki, Qara Dəniz ticarət yollarının üzərində yerləşir, əsas ticarət yollarının. Bundan əlavə, qısaca qeyd edeyim ki, təkcə quru yollarla, yəni şimal marşrutu ilə yük daşımalarında problem yaranmayıb, həm də dəniz daşımalarında problemlər var. Yəni ki, Sakit Okeanın cənubunda, cənubu Çin dənizində, Filippin dənizində və ümumiyyətlə, dəniz ticarət yollarında da bir gərginliyin artması
yani müşahidə olunur. Ona görə də bütün nəzərlər orta marşruta, yəni ki, Çindən Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan və buradan da yəni ki, Türkiyəyə gedən marşruta çox böyük ehtiyac yaranıb. Yəni bu məsələnin qlobal tərəfidir ki, qlobal situasiya Azərbaycana ehtiyacı artırıb, yük daşımalar yəni ki, müstəvisində. Təbii ki, Azərbaycan buna çoxdan hazır idi. İndiyə qədər ki, yaradılmış şərait, biz ki, hətta 1998-ci ildə milli lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda Trasika samiti keçirilmişdi. Azərbaycan şərq-qərb nəqliyyat dəhlizində rol oynaması üçün o vaxtdan strateji planlar qurulurdu. Bundan sonra da 2007-ci ildən də Prezident İlham Əliyevin yəni ki, imzaladığı sənədlərlə yeni Bakı dəniz ticarət limanının tikintisinə, yəni ki, onunla bağlı məsələlərə başlandı və 2018-ci ilin mayın 14-də bu məsələ öz həllini tapdı. Və dəmir yollarına, avtomobil yollarına, ümumiyyətlə tranzitlə bağlı həm şimal canıb, həm də şərqlər tranzit dəhlizi üçün milli müstəvidə bütün bu işlər görülüb və ki, bugünə hazırlıq aparılıb, indiyə qədər ki, hazırlıq aparılıb və hətta Gürcüstandan dəmir yolunun çəkilməsinə də Azərbaycan dəstək verir. Biz ki, biz çox aşağı faizlərlə kredit verməklə Bakı-Tbilisi-Qars dəmir yolunun reallaşması Azərbaycanın tərəfindən demək olar ki, çox inatkarlıqla həyata keçirildi. İndi də təbii ki, Zəngəzur dəhlizinin formalaşdırılması ilə bağlı bütün situasiya hazırdır. Demək olar ki, danışıqlar bu istiqamətdə irəliləyiş də var və qalır deməli regional müstəvidə, Azərbaycanda milli müstəvidə bütün deməli işlər görülüb və qlobal müstəvidə sadəcə bizim regiona gələn yüklərin sayı, yəni ki, həcmi artır. Nazirlər Kabinetində Baş Nazirin rəhbərliyi ilə keçirilən müvafiq qurumların, məsul şəxslərin iştirakı ilə keçirilən bu iclasda vəziyyət təhlil olundu, qlobal vəziyyət təhlil olundu və belə bir qənaətə gəlinib ki, Azərbaycan indi hazırda ölkə üzərindən daşınan yüklərdən hətta iki dəfə artıq yükü də qəbul etməyə hazırdır, amma yüklərin həcminin çox artacağı proqnozlaşdırılır. Hətta bir neçə qat olacağı proqnozlaşdırılır. Ona görə də mövcud infrastrukturu bir qədər genişləndirmək, yəni ki, yük daşıyanlar üçün yüksək səviyyədə əlverişli vəziyyəti yaratmaqdan söhbət gedir və bu yeni çağırışdır, yeni çağırışlardır. Yenə hadisələri qabaqlamağa çalışır, yəni Azərbaycan hökuməti ki, əgər növbəti ildə, üzümüzə gələn dövrdə hətta 3-4 dəfə Azərbaycan üzərindən yük daşımalar artarsa, bizim infrastrukturumuz, qanunvericiliyimiz, tariflərimiz və s. bu çağırışlara cavab versin. İbrahim müəllim, həlli vacib məsələlər sadəcə texniki məsələlərdir, yoxsa necə? Xeyr, təkcə texniki məsələlər deyil, amma bəzən biz texniki məsələlər, elə texniki məsələlər var ki, onlar təkcə texniki məsələlər deyil. Onlar texniki məsələlərin çərçivəsini aşır, iqtisadi səmərəlilik məsələsi olur, rentabillik məsələsi olur. Məsələn, söhbət getdi Azərbaycandan keçən nəqliyyat dəhlizində rəqəmsallaşmanın yüksəldilməsinə, genişləndirilməsinə. Biz ki, rəqəmsallaşma sürəti artıran prosedurları, prosedur sürətini artırmaqla yanaşı yük daşımalar həm də bizim operatorlar üçün rentabilliyi artırır və bu artıq iqtisadi səmərəlilik məsələsidir. Ondan əlavə, əgər yük daşıyanlar nəqliyyat dəhlizi ilə hərəkət edən yükün istənilən saatda, istənilən gündə hansı mənzildə olduğunu əgər elektron izləmə ilə izləyə bilirlərsə, bu onlarda etibarlılığı gücləndirir, yüklərin daşınmasının təhlükəsizliyini gücləndirir və bu mənada, yəni ki, söhbət təkcə burada texniki məsələdən getmir. Texniki məsələlər burada həm də çox ciddi iqtisadi səmərəlilik, böyük gəlirlər və həm də yük daşıyanların gələcəkdə də Azərbaycan dəhlizində qalmasına, yəni ki, imkan yaradan məsələlərdir. İmkan yaradan məsələlərdir, amma sualınızı davam etdirərək deyim ki, texniki məsələlərdən əlavə bütövlükdə yük daşımalarında bütün prosedurların asanlaşdırılması yeni çağırışlara
yeni çağırışlarla hökumətin qarşısında durub bu deməli haqqında danışdığımız iclasda tədbirlər planı hazırlayacaq qrupun, nazirlərin, dövlət şirkətlərinin üzərinə qoyulub. Bundan əlavə, artıq dedim, texniki imkanların təkmilləşdirilməsi və genişləndirilməsi, administrativ islahatlarla daha səmərəli idarəçiliyə keçilməsi, bundan əlavə, hüquqi tənzimləmənin təkmilləşdirilməsi, belə bir yəni ki, söhbət oldu ki, artıq sürətləndirmək üçün yükün daşınmasını sürətləndirmək üçün daha əlverişli şəraitin yaradılması üçün bəzi hüquqi islahatlar da aparılmalıdır və indi işçi qrup bunun üzərində işləyəcək. Hansı istiqamətdə, hansı hüquqi islahatlara ehtiyac olarsa, qanunvericilikdə dəyişiklik lazım olarsa, bunu işçi qrupu müəyyənləşdirəcək, dəqiqləşdirəcək və bundan sonra artıq təşəbbüs irəli sürüləcək. Daha bir mühüm məqam yük daşımalarında bazar prinsiplərinin dərinləşdirilməsidir. Bazar prinsipləri nədir? Bazar prinsipləri odur ki, burada özəl şirkətlər daha çox cəlb olunacaq, yəni ki, yük daşımalarına. Bundan əlavə rəqabət mühiti gücləndiriləcək. Rəqabət mühitindən əlavə burada, yəni ki, bütün prinsiplər kommersiya əsasında olacaq. Nəhayət yük daşımalarda və xidmətlərdə artıq qeyd etdiyim kimi özəl şirkətlərin iştirakının genişləndirilməsi, yəni ki, gözləndirilir ki, bu da rentabilliyi də artıracaq və işin keyfiyyətinin və sürətin də artması. Yəni ki, burada yük daşımalarda təhlükəsizlik və sürət çox mühüm, yəni ki, prinsiplərdir. İbrahim bəy, belə bir sual təbii olaraq yaranır ki, hansı kateqoriyadan olan yüklərin daşınması Azərbaycan üzərindən artacaq? Belə bir suala cavab vermək mümkündür. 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 Artıq artım var. Yəni ki, bu müşahidə olunur. Artımın olduğu müşahidə olunur. Bütün kateqoriyalardan olan yüklərin artımı var. Neft məhsulları, neft, xam neft, neft məhsulları, bundan əlavə taxıl, dənli bitkilər, yəni ki, metallurgiya məhsulları. Yəni ki, demək olar ki, bütün kateqoriyadan olan yəni ki, yüklərdə artım var. Odur ki, hökumət yəni ki, həm dəniz gəmiçiliyinin gəmiçiliyi sayəsində yük daşımaların keyfiyyətinin artırılması, sürətinin artırılmasının istiqamətində iş görür. Bakı dəniz ticarəti limanı, dəmir yolu və avtomobil yolları üzrə bütün istiqamətlərdə infrastrukturu yeni şəraitə, yəni ki, uyğunlaşdırmaq niyyətindədir və bütün bunlar hədəfdədir. Və yüklərin indiki artımını şərtləndirən qlobal şərtlər var, regional şərtlər var. Əgər bunlarda bir dəyişiklik olsa, biz yük daşımalarda azalmanı müşahidə edə bilərik, yoxsa qabaqcıl tədbirlərimiz var bunun üçün? Bunun üçün, yəni ki, deməli, rəqəmsal inkişaf və nəqliyyat nazirinin yəni ki, təqdimatında bu məsələlər tam yəni, təhlil olunmuşdur. Bu da var. Təbii ki, əgər dünyada bugünkü geosiyasi şərtlər, o şərtlər ki, tələb edir ki, Azərbaycan üzərindən yüklər daşınsın, bu istiqamətə cəmləşdir. Ola bilər ki, həmin bu səbəblər ortadan qalxdığı dövrdə artıq dəniz ticarəti və şimal marşrutu ilə ticarət yəni ki, yenidən aktuallaşarsa, ola bilər ki, orta xətlə, yəni Azərbaycan üzərindən yük daşımalarında yenidən azalma baş versin, amma hədəf ondan ibarətdir və təhlillər göstərir ki, hətta bugün 4 dəfə artan və arta biləcəyi gözlənilir ki, təqribən 42-43-45 milyon tona qədər artsın bu demək, yük daşımaların həcmi və hesablamalar göstərir ki, hətta başqa marşrutlar yenidən aktuallaşacağı təqdirdə yenə də Azərbaycanda yaradılması nəzərdə tutulan şərait bu həcmin 50-60%-ni yəni ki, bu marşrutda, bu dəhlizdə tutub saxlasın. İbrahim bəy, çox vaxtımız qalmayıb, haradasa bir dəqiqə yarım maksimum danışa bilirik. Məsələ ondan ibarətdir ki, bu yüklərin dəhlizdə qalmasını şərtləndirən və bu yüklərin həcmini artıran amillərdən biri də həm də tarif məsələsidir. Bəli. Bu baxımdan nələri vurğulaya bilərik? Onu deyə bilər ki, yəni bu baş nazirin rəhbərliyindən bu qrupun artıq yəni gündəliyində
var, bu istiqamətdə də iş gedir. Prinsip ondan ibarətdir, tapşırıq ondan ibarətdir. Hökumət qarşısında prezidentin qoyduğu tapşırıq ondan ibarətdir ki, sürət təmin olunmalıdır, təhlükəsizlik təmin olunur bizim ölkəmizdə. Bu, yəni ki, belə bir problem yoxdur. Və bir də tarif məsələsi, yük daşıyanlar da mənfəətdə olmalıdır. Yəni ki, yük sahibləri də mənfəətdə olmalıdır, operatorlar da, yükü daşıyanlar da. Dəmir yolu da, dəniz gəmiçiliyi idarəsi də, yəni ki, hər kəs uğurlu olmalıdır, hər kəsin mənfəət olmalıdır, hər kəs rentabilli olmalıdır ki, bizim nəqliyyat dəhlizimiz bu gün də yəni çağırışlara cavab versin və bundan sonra da yükləri qoruyub saxlaya bilsin. İbrahim əlim, çox sağ olun. Minnətdarıq sizə, uğurlar fəaliyyətinizdə. Təşəkkür edirəm, çox sağ olun. Və tamaşaçılarımız üçün bildirim ki, Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov studiya qonağımız idi. Hökumətin beynəlxalq tranzit məsələlərinə həsr olunan iclasında müzakirə edilən istiqamətləri biz də təhlil elədik. Və salam elə, bu mövzu ilə də mən düşünürəm ki, proqramımızın bugün olan buraxılışını yekunlaşdıra bilərik. Sabah həftənin ikinci günüdür, günorta saat 2-də görüşəcəyik. Amma unutmayın, bu axşam saat 8-də ARB 24-də nə baş verir? İzləyin, çünki gün ərzində baş verən hadisələrin geniş, dəqiq təhlilini məhz həmkarlarımız Rüfət və Şəhla sizə təqdim edəcək. Özünüzə yaxşı baxın, hələlik. Görüşərik.